Hörmətli izləyicilərimiz, hörmətli şagirdlərimiz, hörmətli tələbələrimiz, hörmətli valideynlərimiz, biz Çağdaş Təhsil Komandası olaraq bu günlərim Azərbaycanımızın çox gözəl bölgəsi olan Ağ rayonunda həyatını təhsilə fəda verən müəllimlərdən birini sizlərə təqdim etmək istəyirəm. O müəllim ki, həm kəndlərində ziyalı, ağsaqqal, o cümlədən gözəl ata, gözəl baba kimi tanınıbdır və həyatının 40 ildən çoxunu təhsilə fəda vermiş müəllimlərdən birini sizlərə təqdim etmək istəyirəm. Müəllim, bir daha sizi xoş gördük. Maarif müəllim. Hoş geldiniz. Çox sağ olun. Adınız, soyadınız? Səmədov Maarif İkramoğlu. Çox gözəl. Səmədov Maarif müəllim. Maarif müəllim, neçə il təhsil sahəsində çalışmısınız? 50 il bir pedaqoji sahədə çalışmışam. Demək olar ki, 1978-79-cu tədris ilindən mən fəaliyyətə başlamışam qonşu Qəşər kəndində. Çox gözəl. Və 45 il, 50 il neçə il təhsil sahəsində? 50 il. 50 il, bəli, pedaqoji təhsil sahəsində çalışmışam. Bundan 27 ili, demək 30 ilə yaxın mən direktor işləmişəm, kollektiv və rəhbərlik eləmişəm. Çox gözəl. 30 ilə qədər məktəb rəhbəri işləyibdir. Sizə öz adımızdan dərin təşəkkür edirik. Çağdaş Təhsil Komandası olaraq uzun can sağlığı, hörmətli izləyicilərimiz onu bildirim ki, Maarif müəllim işlədiyi müddətdə həyatını təhsilə fəda verib, o cümlədən təkcə məktəbdə direktor deyil. Həm də hansı fənn tədris eləmişsiniz? Mən coğrafiya, biologiya fənnini tədris eləmişəm. Çox gözəl fənlər, coğrafiya, biologiyanı tədris edibdir. Həm də şagirdləri vətənimi sevməyə, bayrağımı sevməyə, dövlətimi sevməyə təbliğ edibdir. Müəllim direktor işlədiyi müddətdə və məktəbdə rəhbər şəxs işlədiyi müddətdə məktəbin göstəriciləri, nizam, intizam, təlim, tərbiyə, məktəbdə davamiyyət hər bir şey öz qaydasında olubdur və o cümlədən də müəllim kənddə bir ziyalı kimi tanınan ağsaqqallardan biridir. Həm də biz bilirik ki, gözəl atasınız, gözəl valideynsiniz. Neçə övladınız var müəllim? 4 övladım var, 2 oğlan, 2 qız. Çox gözəl. Adları? Oğlanlardan Firdevsi Dilgəm, qızların adı isə Nüşabə Afər. Çox gözəl, çox gözəl. Və nəvələriniz var, bizdə gözəl. Bəli, Elay da var, ondan sonrası. Neçə nəvəriniz var cəmi? Cəmi 5 nəvəm. Allah saxlasın. Hamısından uzun can sağ olun. Bizim arzumuz ki, nəvələrimiz də vətənimizin dəyərli vətəndaşları olsunlar. Bu günlərim 3 may, demək 2025-ci ildir. İnşallah bu kadrları bizim arzumuz ki, sizin 80 yaşınızda, 90, 100 yaşınızda gələk gözəl çəkişlərlə biz və yaxud əməkdaşlarımız gəlsinlər. Təşəkkür edirəm Çağdaş Təhsil Komandası və siz kimi müəllimlərə fəxr qürurdur. Təşəkkür edirəm. Sağ olun. Biz müəllim həyat yoldaşı haqqında sizə demək istəyirik. Həyat yoldaşda müəllim haqqında gözəl sözlər bildirdi. Bildirik gözəl həyat yoldaşıdır, gözəl atadır, gözəl babadır. Biz anamıza da sağ ol deyirik. Adınız nədir anamız? Xuraman xanım. Xuraman xanım, müəllim haqqında istəyirəm ki, özünə sözlər deyəsə, o da düşsün tarixə. Olar mı? Bəli. Necə həyat yoldaşıdır? Gözəl həyat yoldaşıdır. Yaxşı. Gözəl babadır, gözəl babadır, gözəl atadır. Çox gözəl. Bizim də arzumuz odur ki, inşallah. Arzu edirik ki, həmişə nəvələrin üstündə, övladların üstündə əksik olmasın. Və Çağdaş Təhsil Komandası olaraq hər zaman gözəl işlər üçün gəlir. Təşəkkürlər, minnətdaram, çox sağ olun.